Azərbaycanın ərazi bütövlüyü uğrunda canından və qanından keçən şəhidlər Goranboyda anılıblar. Rayon ictimaiyyətinin nümayəndələri əvvəlcə erməni qəsbkarlarının 90-cı illərdən bəri xalqımızın başına gətirdiyi qanlı hadisələr əks etdirən foto və şəkillərlə tanış olublar. Daha sonra tədbir iştirakçıları 20 yanvar hadisəsinin qurbanları və bu il 50 yaşı tamam olan Azərbaycanın milli qəhrəmanı Sərxan Ocaqverdiyevin həyatı və keçdiyi şərəfli döyüş yolundan söz açıblar. Şəhidin döyüşçü yoldaşları onun Şəfəq, Zeyvə, Tapqaraqonlu kəndlərinin müdafiəsində fəal iştirak etdiyini və düşmənin çoxlu sayda canlı qüvvəsini məhv etməklə aç çıxardığına diqqət çəkiblər. Sərxan Ocaqverdiyev 1992-ci il mayın 5-də Talış kəndi uğrunda gedən döyüşdə qəhrəmancasına həlak olub. Tədbirdə milli qəhrəmanın şərəfli həyatına əsr olunan film nümayiş etdirilib. Şəhidin təhsil aldığı Tatarlı kənd orta məktəbi onun adını daşıyır. Goranboy şəhərində büstü qurulub. Bugünkü günü bizim oğlanlarımız yenə hazırdır. O torpaqlarımızı almağa hazırdılar, canlarından keçməyə də hazırdılar. Sağ olsunlar ki, onlar oğlanın adını anır. Mənim oğlum yaşayır, həyatda ölmüyü. Bütün şəhidlər yaşayır Azərbaycanda.